Hər vaxtınız xeyir olsun. Bugün şokoladlı ballı yuxa tortunun hazırlanmasını bölüşürəm. Qaba 6 stəkan un, 3 xörək qaşığı kakao, qabartma tozu əlavə edib bunları qarışdırıram. Üzərinə 300 qram əridilmiş kərə yağı, 1 stəkan bal, 1 stəkan mürəbbə şirəsi, 3 ədəd yumurta əlavə edib xəmir hazırlayıram. Xəmir hazırdır. 8 kündəyə ayırıram. Kündələrin üzərini paketlə örtüb bir kənara qoyuram, qurumasın. Yağlı kağızın üzerini unlayıp kündəni bişirəcəyim soba listinin ölçüsündə genişlədirəm. Xəmiri genişlətdikdən sonra kənarının əyrisini kəsib düzləşdirirəm. Kənarından qalan xəmiri də üzəri üçün ovantı bişirəcəm. Yuxanın üzərindən boş yer açıb, öncədən isitdiyim 180 dərəcəlik sobada 8-10 dəqiqə bişirirəm. Yuxalar bişdi, artıq hazırdır. Krem hazırlayırıq. Qaba 1 stəkan şəkər tozu, 4 xörək qaşığı qarğıdalı nişastası, 2 ədəd yumurta sarısı və süd əlavə edirik. Öncə bunları kənarda qarışdırıb həll edirik. Ocağın üzərində qarışdıraraq qatlana qədər bişiririk. Kremi qatlana qədər bişirdik, hazırdır. Üzərini paketlə örtüb qoyuruq soysun. 200 qram otaq istisində olan kərə yağını qarışdırırıq. Yağı ağarana qədər qarışdırdıqdan sonra üzərinə bir paket vanilin bişmiş kremdən hissə-hissə əlavə edirik.
Krem de hazırdır artık. Çok tatlı, yüngül, mükemmel bir krem alınır. Krem de başlayıram torta yığmağa. Her katı kremleyip üst üste yığıram. Üzerini ve kenarını ovantıyla örtürem. Torta hazır olduktan sonra soyducuya koyup bir gün soyducuda gözlerim. Tortu bir gece gözlettikten sonra dilimlere ayırıram. Büyük, çok tatlı tort alınır. Beğendinizse siz de hazırlayın. Fikirlerinizi bölüşüp videonu beğenmeyi unutmayın. Yeni videolarda görüşene dek sağ olun.